Sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 13 şəhər və rayon üzrə 190 manat bir dəfəli ödəməni almaq hüququ qazanan vətəndaşlara ödəniş ayın axırına qədər ediləcək. Bu sözleri Qazet Azı açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin rəsmisi Əsmər Nəcməddin qızı deyib. O bildirib ki, yaxın günlərdə ödəmələrin verilməsinə başlanılacaq. Vəsait keçən aylar bir dəfəli ödəməni almaq üçün banklar tərəfindən verilmiş bank kartlarına köçürüləcək və bu barədə vətəndaşlara SMS vasitəsilə rəsmi məlumat göndəriləcək.